Hürmetli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Ölümünden 20 dakika sonra dirilen adamın hekime verdiği sual herkesi şoka saldı Kahramanmaraş'ta. Mikroavtobusla halı pisleşen, daha sonra üreği dayanan ve bedeni soyumağa başlayan sernişin 54 yaşlı Hüseyin açık gözün öldüğü düşünülsə də xəstəxanaya aparılıb. Həkimlərin səyi nəticəsində 20 dəqiqədən sonra həyata qaytarılan xəstənin verdiyi sual hər kəsi şoka salıb. Belə ki, xəstə özümə gələndə deyirdim ki, kosmosdayam, yoxsa evdəyəm, deyə soruşduğunu qeyd edib. Həkim isə bura gələndə ürəyi dayanmışdı. 5 damarını dəyişdik. Çox şükür ki, tez hərəkət etdiyimiz üçün beyninə təsir etmədi, deyib.